Amerika Devlet Meclisi yıllardan bir yan dünyanın arkası çaylarındaki kişilik hukuk ve başka haklarının ayak astı buluş meselesi hakkında yıllık dokulat teyirlik kıvatkan bulup, şular kadar da Hıhtay'daki ehvallar doğruluğuma yılda bir kıtım mahsus dokulat ilan kıldı. Devlet Meclisi Karmakı'daki Hıhtay İşleri İcraiye Komiteti mesul bulup teyirliğin Hıhtay'ın 2019 yıllık kişilik hukuk hatırsı da 2018 yılı Ağustos'tan 2019 yılı Ağustos'a bulan ehvallar asas kılınan bulup, bunu ilan kılış marasimi 8 yanvar günü ötküzüldü. Thank you all for attending the release of the Congressional Executive Commission on China's 2019 annual report. Мурасымда алды билан Хытай ишләре иҗраия комитетының рәисләрдән Джим Маккаурен сүз алды. Should send a strong message to the administration, the Chinese government and the world. I'm proud to also сүздә алды билан Хытайның гомуми җәһәтен алганда, кишлек хукук җәһәттә яманлашыш вазиятка юзылып аткынлыгын. Шуңа бу җәһәттә Америка хөкүмәтегә күчтүк бер сигналны юллаштан хәзер бәкне зөрүр ишкәнлеген. Буның өчен хутты Хонконг хакыда махсус канун мақулганда, уйгыр кишлек хукук канун лаиясына пат якында канунга айландырыш өчен тырышчанлык көрсөтүш лазымлыгын билдирди. We hope to reconcile these bills in the coming weeks. O sözünün davamında növbette Xitayda baş götürüp atqan hakim mutlaqlıq xahişinin Xitay üçün emas, belki bütün dünya üçün mü bir zor qabaiyyətin bişarət işkənligini, Xitaydakı kişilik hüquq vəziyyətinin ötken bir yılda texnoma yamanlaşqanligini, Xitay hükümetinin öz qanunlarını ayaq astı qılış bilen birge, xalqaralıq əhdinamələr və kelişimlərgi mü xilaflı qılmat qılğın sözləb gelib, növbettə bu xildiki insaniyyətki qarşı cinayet qılmışının uyğurlar diyarda köpləb otturğa çıxıbat qılıqını. Bunun ən tipik ibadisi, yığvılış lagırının köpləb kuruluşu da işkəllikini alaydı təkidlidi. The Chinese government continues to violate international human rights standards, including the Universal Declaration of Human Rights. The International Covenant on Economic, Social and Cultural Палата азасы Джим Маккаурен айткан бу ахваллар 2019 жылдык докладтымы алайда орун эгелген иде. Унунда Хытай өкмөтүнүн пикир эркинлиги ва диний этикат эркинлигин чеклеш, идеологиялык контролдукту ишке ашыруу үчүн уйгур зыялыларын көплөп колго алыш, уйгурларга каратылган асабийлик ва террордуктун алдын алыш тадбирлеринин тунгалдарга татбик кылынышы, уйгурлар диярдыки мажбури эмгектин кеңейиши катарлык маселелер хакында тафсилий маалыматтар ва манбалар көрсөтүлгөн иде. Şu qatarda söz alğanlardan Xitay İşləri İcraiya Komitetinin rəisidirdin Marco Rubio Xitay hökumətinin qanun arqalıq idarə qılış əhvalı haqqında toxtulub ötdü. Thank you Mr. Chairman for your partnership on the commission on the many important pieces of legislation that we've worked on this year. O Xitay hökumətinin ümumi əhvalı nəzərə salğanda Xitayın təşqi dünya ümid qılğan yönəlişinin dəl əksik qarab yığmatqanlığını. Əndilikdə bolsa texmi ilğar vasitələrdən faydalanıb zulmünü aşırıbatqanlığını alayı təkidlədi. Comes easy to forget what happened just a week ago because it's now become an hourly and daily occurrence. But thanks to the staff and the members of this commission, we work hard. Marco Rubio'nun fikrinçe, Xi Jinping hakimiyetini qolğa alğandan buyan, onun ən aqalliyi bolğan kişilik hüquqların tərtib ediliş arqalıq şəxslərgə ziyankeşlik qılış qılmışı sancıyətdə tezdin aşqan. Şundaqla Xitay Kompartiyasının başqalarga ziyankeşlik qılış qılmışdırmı, ançikimli bir iş, yaki oynağanın orındakı bir iş, degendek alğıçıp qalğan. Bunun bilan bu xil ziyankeşliklerinin sani tezden eş manğılığı üçün, bulardın kişini şürken durduğun bir bayağını ınlap bolğuca, onun da mı qabih bolğun yeni biri yüzberdiğin vəziyet şekilinişke başlayan. Şunun üçün, bundaq vəqalardan köplükidin bu hapti körülgen bir yavuzluq, keyinki hapti barlıq gelgen bir vəhşilik tüpeyildin ıntılıp etişke yüz tutan. Ötken yıldan başlap bu xildiki şəxslərge ziyankeşlik kılış kılmışı, şəxslərdin halkı pütkül bir millətin dini etiqadımdan oynayışıdığın qabihlikki yüzlengen. Hazır bunun roşan misalları uyğurlar diyar körülüp atqan bulup, 2017 yıldan başlap nurgun mescitlerinin çekilişi, çekilmeğen mescitlerinin kubbelerdeki dini etiqat belgesi bolğan ayıltızlarının kumurup taşınışı, imamlarını Xitay hükümetinin teşvikat koralığa aylandırış urnışı, emdilikte bolsa bunun yüzlügen uyğur qabirlerine buzuşka yüzlüğün atqalıqı köpülüp körülmekte. His crime is, quote, inciting to subvert state power. To end 2019, the Communist Party of China... Bu ahvallar dokulatımı yer ağan bulup, Xitay hükümetinin dini Xitaycılaştırış şuarı asıda dini etiqatını bevasta kontrol kılışka ötü atkallıqı. Bunundaki eğir ziyankeşlik hadisleri İslam dininde körülü atkan bulup, bu halının hazır Hristiyan, Falun Tariqti, Buddizm atarlıq sahalarga kengeyi atkallıqı. Xitay hükümetinin muşu arqalıq həm dinlarını, həm mərqaysi milletlerini ünümlük kontrol kılış məqsidige etmek bulu atkallıqı təpsili bayan kılınğan idi.
Marco Rubio sözünün axırında uyğurlar duç kilovatkan türlük bastırışların nəzəri qalğanda, hazırqı axırqı məqulluqdun ötüş aldı durvatkan uyğur kişilik hüquq qanun layihəsinin bəkmə mühim əhmətki egi bulunduqalıqını bildirdi. O, bu vaxtda söz qılıb, bu sahədə yenimi zor xizmətlərinin özlərini kütotqalıqını. Özü və başqa palata əzalarının davamlıq bu layihənin məqullunub, rəsmi qanunqa aylınışı üçün küt çıxırdıqalıqını təkidləgəc, növətdə Gülşənlə Basqa oxşuş köpdəgən biguna insanlarının Amerikada və başqa caylarda həqiqətini sözləgən uruq tuqqallarının orunda cəzalını matqallıqını. Bunun növətdəki uyğurlar duç kiləvatqan zulümdən addi bir türü işgəlliqini əsil tip who forcibly disappeared in Xinjiang and she was taken because her Doklatda Uyghurlar diyarining ahvoliga maxsus bir bab ajratilgan bo'lib, lagerlarning ahvoli, Uyghur o'smirlar duch kelayotgan turli fojialar va lager sirtidagi Uyghurlarning ijtimoiy muhiti tafsili bayon qilingan edi. Xitoydagi siyosiy mahbuslar haqida so'z bo'lganda, Uyghurlar diyoridagi Toshpolat Teyib, Rahila Davud, Abdug'afur Abdursul qatorliq shaxslar alohida misol qilingan edi. Yeni kilip tütkül dokulatın arkandık bölgede, cümleden pikir erkilliki, dini etiqat erkilliki, mecburi emgek, ayallarının harılınışı, muhitinin bulgun şedigendik bablarının hemmesi dila, en tipik misalının Uyghurlar diyarının elinişi, onu körgen arkandık kişiye Uyghurlarının kaysi derecede izlevat kaldıkını manemendepli kürsüp beretti. Murasımda Xitay İşleri İcraiye Komitetinin sabık reisi, Palata Azası Christopher Smith'e söz kıldı. Facing the egregious abuses being committed by Xi Jinping. Uxtayning navbatdagi ahvolda Uyg'urlarning hammadimi og'ir zulmga uchrayotgan qalqini so'zlab kelib, Xi Jinping hozir har kuni digidek Uyg'urlarni qiynash bilan mashg'ul bo'lmoqda deb ko'rsatdi. Shundoqla Mehrigul Tursunning guvohlik bayonlaridan naql keltirib, Xitoy saqchilarining "Sen Uyg'ur va musulmon bo'lganligingiz uchun mushunda qiynaymiz" deganligini. Shu sababdan Xitoy hukumatining qovatqaldiri sepi o'zidan insoniyatga qarshi jinoyat ishkanligini. Uyg'urlar uchrayotgan fojianing 2-chi dunyo urushidan yan körülüp baxmağan hadisə eşkəlikini bayan qılıb bu işlərə Xi Jinping bevaslı cavab qardı dedi. We have not seen since World War II and the Chinese government is particularly Xi Jinping needs to be held to account for this egregious behavior. O axırda bütün dünya Uyğurlarının gəpini qılıb atqanda İslam dünyasının Uyğurları üçün Şunundak allıqaşan qırğınçılıqqa aylınıp bolğan zulümni Əmmədəmi Bəkərək qatdıq tonda əyibliş lazımlıqını təkidləb, hazırqı açıq reallıq səbəblik Muşi Xindiki dokulatdan bəkmə muyumlıqını. Çünki Xitayda körülüvatqan bu zulüm şəkillərinin heç qandaq bir məmləkətdə məvcud əməsliqini urğuluq otturğu qoydu. The Muslim countries need to be far more outspoken in their condemnation of this genocide against the Muslims in Xinjiang. So we're here with a report. Murasimning oxirida har qaysi shaxslar turli temalar bo'yicha savollar so'radi. Komitet a'zolari o'xshamagan nuqtalardan javob berdi. Faoliyatga xili ko'p sondagi Uyg'ur jamoati qatnashgan bo'lib, murasimning umumiy kayfiyatiga alohida mazmun qo'shgan edi.